Azərbaycanın qlobal emissiyalarda payı çox cüzi, yəni cəmi 0,15%-dir. Buna baxmayaraq, beynəlxalq səylərə dəstək üçün Azərbaycan Paris İqlim Sazişinin katibliyinə öz yeni öhdəlikləri haqqında məlumat təqdim edib. Bu barədə COP28-də ölkəmizi təmsil edən nümayəndə heyətinin üzvü, Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Umayra Tağıyeva jurnalistlərə bildirdi. Azərbaycan 2050-ci ilə qədər istilik effekti yaradan qazların emissiyalarının daha 40% azalması haqqında öhdəli götürüb. Eyni zamanda işğaldan azad olunmuş ərazilərin net zero emisiya zonası, karbon nitratlığı zonası elan olunub. Bildiyiniz kimi iqlim dəyişmələrinə təsirlərin azaldılması üçün dünya təcrübəsində yaşıllaşdırma fəaliyyətinin həyata keçirilməsinin böyük əhəmiyyəti vardır. Və burada qeyd etmək istərdim ki, Azərbaycan yaşıllaşdırma fəaliyyətinə görə regionun lideridir. Tək bu il 2023-cü il ərzində artıq 2 milyon ağac, müxtəlif cinsli ağaclar əkilib və gələcəkdə Azərbaycanın karbon emissiyalarının azaldılmasında bu böyük bir töhfə olacaq. İlin sonuna qədər deməli daha ilin sonuna da bu rəqəmin 3 milyona çatdırılması planlaşdırılır. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini həmçinin hidrometeorologiyada erkən xəbərdarlıq sistemi təşəbbüsü barədə açıqlama verdi. Bildiyiniz kimi Azərbaycan iqlim dəyişmələrinə həssas olan ölkələrdən biridir və son illərin statistik məlumatların təhlili göstərir ki, Azərbaycanın iqlim dəyişmələrinə həssaslıq indeksi artır. Lakin bu tək Azərbaycan üçün səciyyəvi deyil. Bütün dünyada təbii fəlakətlər artmaqdadır. Buna görə ölkələrin qarşısında duran digər əhəmiyyətli bir vəzifə ölkələrdə erkən xəbərdarlıq sistemlərinin yaradılmasıdır. Və belə bir təşəbbüs irəli sürülüb, deməli, Ümumdünya Meteorologiya Təşkilatı tərəfindən 2027-ci ilə qədər erkən xəbərdarlıq hər kəs üçün. Və bu sahədə də Azərbaycanda dövlət investisiyaları çərçivəsində əhəmiyyətli işlər görülür. Hidrometeoroloji müşahidə şəbəkəsi ən yeni, deməli, müşahidə sistemləri ilə təchiz olunur və erkən xəbərdarlıq sisteminin regional xarakter alması Azərbaycanın məqsədlərindən biridir. Qeyd edək ki, Azərbaycan COP28-də ilk dəfə öz pavilyonu ilə təmsil olunur. Pavilyonun konsepsiyası Azərbaycanın zəngin flora və faunası üzərində qurulub.